Parasını götürsün. O çeşirir mi? Çalaşın, çalaşın. Sağ ol, sağ ol. 20 yanvar şəhidlərimizin anım günün münasibəti ilə Bərdə rayonu icra hakimiyyəti və dövlət orqanları indi gəlmişik şəhidlər xiyabanını ziyarət edirik. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Vətənimizin uğrunda, torpağımızın uğrunda həlak olan şəhidlərimizin ruhları şad. Bihəqqəl-Fatihə. Allahümmə səlləm. Bismillahirrahmanirrahim. Malikin yavmizim ya Rabbim. Ya Rabbim. Dinənəm qəyri Bismillahirrahmanirrahim. Ləm yəl və ləm yulad və ləm yəkəm. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Bərdə rayonu şəhidlər xiyabanındayıq. Allah şəhidlərimizə rəhmət eləsin. Birinci Qarabağ müharibəsində şəhid olanların məzarlarıdır. Şəkillərini açalım. Bardakı şəkillərini. Çəkmişik şey, Allah qardaş. Şəhidlərimizə rəhmət eləsin. Allah o cümlədən atana rəhmət eləsin. Allah. Əziz dəyəcək birinci Qarabağ müharibəsində bax şəhid olan şəhidlərimizdir. Yaxınları da gəlib bu gün ziyarət eləyirlər. Allah yenə də şəhidlərimizə gəlmiş şəhidlərimizə rəhmət eləsin. Thank you.
Bərdər oyunu icra başçısı Cənab Vidar Hüseyev başda olmaqla Bərdə rayonunun dövlət qurumları da hamısı birlikdə iştirak edirik, 20 yanvar şəhidlərimizi yad edirik. Ondan vətən yolunda, birinci Qarabağ uğrunda döyüşlərdə şəhid olan şəhidlərimizi yad edirik. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Şəhidlərimizin ailə üzvləridir. Gün gəlib şəhidlərimizi yad edirlər. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Allah vətənimizi qorusun. Allah rəhmət eləsin ana. İcazə ver. Amin. Allahümmə sallallə Muhammedin və ali Muhammed. Allahümmə qırdır müminə vəl müminat vəl müslüminə vəl müslümat. Dəsiyyəmə cəmi şəhidlərimizin ruhları şad və yəqqil. Fatihə fəmin əssəl. Bismillahirrahmanirrahim. Malikin yəmin. Zirənəm fəlifə. Qubadır.
Ləm yərd, vələm yulad, vələm yəkşar. Allah rəhmət eləsin. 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 Allah rəhmət eləsin canım şəhidlərimizə. Allah rəhmət eləsin qardaş. Onu bəs orada mən özüm tapıb, onu bərpə edib, ora abdə gəlir. Çox ağırlıq. Bu başqa adamlar əlmək.